Nənət olmağa baş həkim deyib ki, narahat olmayın, beni keçəcək. Gözün üstün həyat baş həkimi. Anam deyib ki, qızıma pensiya düşməyəcəksə, gedin prezident aparatına. Tev yox, narahat olmayın, nə düşəcəkdir. Kanalımıza müraciət edən Şərif Əsədov bildirir ki, yoldaşı Sürəyya Əsədovanın gözündə problem var. Lakin həkimlər ona təqaüd almaq üçün gərəkli olan təyinatı vermirlər. Şikayətçilər bununla bağlı aidiyyatı qurumlara müraciət etdiklərini, lakin nəticə görmədiklərini qeyd edirlər. Bizim dövlətimiz bizim səsimizə səs versin. Mən bu anadan gəlmə, bax bu körün gözləri anadan gəlmə kördür. Mən 2011-də aidiyyat qurmuşam. 2012-dən başlamışam onun sənətini almağa. Mən dövlətimizə neçə dəfələrlə şikayət eləmişəm, ərizə məktub göndərmişəm, telegramma göndərmişəm. Lakin aşağıdakı məmurlar tərəfindən bizə qoymurlar cavab gəlməyə. Bizim məktubumuzu, telegrammamızı cırırlar. Biz dövlətimizdən bir sözlə dəstək istəyirik, kömək istəyirik. Baş prokurora şikayət eləmişik. İzahatımızı alıblar telefon vasitəsilə. Ərizəni göndərir, hə. Yalandan deyilər, araşdıra yığı yoxdur, araşdırma söhbəti yox. Səhiyyə Nazirliyi neçə dəfələrlə məktub göndərmişik və cavab yoxdur. Mənim davam odur ki, cənab prezidenti gözün üstünün həkimlərinə tutmuş məmurlarına qədər aldadırlar. Bax, bizim kimi, bunun kimi xəstələri get-gələ salırlar, puldan ötəri. Hansı otağa girsən pul istəyirlər. Rusça danışırlar. Bilmirsən, ay qardaş başına dönür, nə danışırlar. Bunun işindən ötəri əlləşirəm, bunun sənətini ala bilmirəm. Həkimə deyirəm, niyə vermirsən sənəti, arxasını çövürüm mənə. Deyirəm, mən nazir muavini göndərib, mənlə deyirlər, deyişir, mənlə dalaşır. Mənə deyir, mən nazirizə tanımıram. Biz yaxşı, bizim dövlətimiz ola-ola, dövlət başçımız ola-ola. Biz gedib Amerikaya mı şikayət eləməliyik? Fransiya mı şikayət eləməliyik, Gürcistan eləməliyik, Özbəkistan eləməliyik, ondan sonra Hindistan eləməliyik, har eləməliyik bizim dövlətimiz olurlar. Bizim o boyda dövlətimiz başlığımız var. Biz onlar olurlar kimi şikayət eləməliyik. Kimə deməliyik dərdimizi? Bəlkə gedək xaricə deyək, harasa deyək, Türkiyənin prezidentinə deyək, hara deyək, kimə deyək dərdimizi? Abi səs verin, deyək səsimizə. Nə olar? 7 ildir biz şikayətini dağlayacaq, bizim səsimizə səs verən yoxdur. Nə olar, bu arzunun səsinə baxdığınız kimi, səs verdiyiniz kimi, kasıba da bir səs verin də. Nə olar, Allah ölümü deyir ki, damca söz dərdidir. Sizdən xaric eləm, çoxlu dərəcədə xaric eləm, mənə köməkləyin. Mənim gözümün rəyini düz yazıb versinlər, mənim pensiyam düzəlsin, balalarımı dolandıra bilim heç olmasa. Allahın bir manatını tapıram ki, mənim uşağımın qarnına çörək alam yedirdim. Güclə-müzələ, qonum-qonşudan yığıram, allam pul yığıram. Gedirəm Bakı rəyi almağa, səhv rəyimi yazıb səhv verirlər. Yanımda gətdilər rəyin, sənətin arasında pul verdilər. Dedilər ki, düzələcəkdir sizinki, narahat olmuyor. Mənim pulum olmadığı üçün mənim rəyimi səhv yazıb verirlər. Rusça danışırlar, çıxardılar bir iki ölə. Deyirəm, gedəcəyik prezident aparatına, deyirlər, gedin əlaq, sara qəlbidi qoyuruq. Gözün üstündə biz özümüz nədiliyik, onu deyirik. Gözün üstündə prokurorun qaynaq xəttini zəng eləmişəm ki, cənab prokuror, bizi puldan ötəriyim, gidirlər. Nə təriyim, mən körü götürüm, gəlim yanınıza, dərdimizi deyim. Deyir, gəlməyi keçdiyim, araşdıracaq, maraqlanacaq. Amma heç nə yox. Heç nə yoxdur ortalıqda. Bizim iş yerimizdə, səsimizdə səs verilmə. Gözümün biri 8-di, biri 7.5. Mənə deyirlər ki, pensiyaya düşmür. Niyə düşməsin mənim gözümə pensiyaya? Biri 8-di, biri 7.5. Səbəbim də demir, niyə düşmür? 500 manatın dərdindən mənim sərhətim 2013-dən mən yollarda ərəsədəm. Yayı demirəm, qışı demirəm, qonum-qonşudan pul dilənirəm, gedirəm, allam qonum-qonşudan pul, gedirəm, 3 uşaqla mən yollarda ərəsədəm. Niyə mənim pensiyamı zəhmirlər? Bunsuz mən gözümü şahidiyəm, bax bu gözlərimi şahidiyəm. Mənim yanımda sənətin arasında pul qoyub, pul qoyub. Veriblər həkimə, həkim deyib ki, göndərəcəm. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və 1-ci vitse-prezident Mehriban Əliyevaya müraciət edir. O, yoldaşının gözünün yoxlanmasını və düzgün həkim təyinatı verilərək təqaüd almasının təmin edilməsini xahiş edir. Hörmətli Mehriban xanım, cənab prezident, bizim kimi kasıblara, xəstələrə, yetimlərə, bax bu şəraitdə yaşayanların səsinə səs verin, cənab prezident. Məmurlara inanmayın, məmurlar sizə aldadır, yalandan deyirlər ki, işə baxılır, iş düz gedir,
Yalan sözdür. Vay 190'ı bastı yerdiler. Sağ olun. Açıldı, aşkar oldu üstü. Ne kadar yeğinti yeğildi. İdra memurlar tutuldu, idra hükümetler tutuldu. Xahiş edirəm bizə kömək edin, mənim pensiyamız lazım. Ayrı heç nə istəmirəm, balalarımı dolandıra bilirəm. Sizdən çoxlu dərəcədə xahiş edirəm. Üç körpənin ağzını hara burada yığmaq olmur. Gündə bir şey istəyir, deyirəm bala. Qoy pensiyanın düzəlsin, alacı yox. Hara düzəlir pensiya? 2013-dən nərəsə təmin. Bir ev nokta 3 dənə 50'lik. Sizdən bircə xahiş edirəm. Onun bircəliyi pensiyalı, o da mən. Heç olmadı balalarımı dolandıra bilim. İkinci qrup əldəm. İkinci qrup əldəm. Dünən vəsiqəmi də göstərmişəm. 50 vəsiqəm. İkinci qrup əldəm. Mən ekibri vermişəm. Xəstə yatmışam. İnfarkt etmişəm. Vermişəm sənəti həkimə. Qrup nazirlik mən götürüb 5 ildən bir eləyib komissiya. Ömürlüyüydüm. Mən ömürlüyü olmalıyam. Mən 91-də müharibə gedə-gedə mən pensiya almışam.